Avtobazın 101-ci buraxılışı və yanvar ayı ərzində çəkiliş eləmədik. Havaya görə və mən bu avtomobili gözləyirdim. Sərgidə görmüşdüm, müxtəlif test drive-larına baxmışdım, amma deyirdim ki, mən bu avtomobili mütləq qarşılaşdırmalıyam. Çünki segmentində çox böyük rəqabət gətirəcək avtomobildir. Xanımlar və cənablar, qarşılayın yeni Skoda Superb və Toyota Camry. Superb yoxsa Camry? Əgər müqayisəyə başlayırıqsa, ilk olaraq qiymətlərdən başlamaq lazımdır. İlk olaraq qiymətlər barəsində danışaq. Hal-hazırda icmalda olan Camry təchizat baxımından bu qiymət segmentində yaxşı sayıla bilər. Çünki daha aşağı qiyməti olan Camrylər təchizat baxımından, belə desək, daha kasıbdır. Sözün açığı, bizdə Toyota ad olaraq öz-özünü satır. İstifadəçilər daş döyən adlandırdıqları avtomobili təchizatına belə baxmadan ala bilərlər. Ona görə siz 58.900 manata Camry Comfort və bir qədər yuxarı Comfort Plus komplektasiyalı avtomobil tapsanız belə, o təchizat baxımından daha az olacaq. Ona görə biz aşağı-yuxarı eyni qiyməti olan avtomobilləri müqayisə etdik. Qiymət fərqini görürsünüz və artıq pul saymağa başlayanda deyəcəksiniz ki, görürsən bu avtomobilin mühərrikləri arasında hansısa digərindən üstündür, yoxsa yox. Gəlin, hər iki avtomobilin mühərriklərini müqayisə edək. Düzdür, icmalda olan Camry elegans komplektasiyasındadır və mühərrik 2 litr yarım 181 at gücündədir. Bundan aşağı mühərrik həcmli yeni Camry bizdə yoxdur. Skoda Superb isə 2 litrlik turbo TSI mühərrikdir. At gücü 190-dır. Camry-də mühərriki 6 pilləli sürətlər qutusu, Superb-də isə 7 pilləli sürətlər qutusu hərəkətə gətirir. Camry-nin hibrid mühərrikli versiyası artıq Azərbaycanda var. Superb hibrid IV modeli isə hələ ki bizdə yoxdur. Camry hibrid mühərrikli versiyanın Azərbaycanda satışa çıxması ilə öyünə bilər. Əlavə olaraq deyim ki, Superb-də IV inisialları onun elektrikli olmasını bildirəcək. Elektrik mühərriki 115 at gücü, 330 Nm hasil edir. Tam elektrikdə 55 km məsafə qət edə bilər. Lakin hələ ki bizdə yoxdur. Maşınların dizaynından danışaq. Superb restyling versiyasıdır. Daha gözə gəlimli olmağa başlayıb və hər ikisinin dizaynına baxanda çox böyük bir digəri bu birisindən üstündür demək doğru olmayacaq. Nəzərə alın ki, Camry bizdə, yəni xüsusən Qafqazda çox məşhur bir avtomobildir. Xüsusən 3-5 motorunu sevirlər, amma bizdə artıq 2-5 motor olandır. Skoda'nın bu kapotu BMW-da M seriyasında olan kapot kimidir. Əslində, hər ikisi eyni segmentasiya olan avtomobillərdir. Yəni, rəis avtomobillərdir, belə desək, həm də ailə avtomobilləridir. Amma bunun kapotu daha belə mühərrikin güclü olduğuna işarə verən xətlərdən ibarətdir. Əgər biz avtomobilə yan hissədən baxarıqsa, təbii ki, liftback bagaj hissəsinin olması avtomobilə daha sportiv görünüş verir, amma Camry də ondan geri qalmır. Həm ön radiator barmaqlıqları 2 mərtəbəli, digərində də 2 mərtəbəli radiator barmaqlıqları hər ikisinə aqressiv verir, hər ikisinə güc verir. Ona görə mən ön hissənin dizayn baxımından kimin üstün olduğunu deyə bilməyəcəm. Burada artıq hesab bərabər olur. Amma və lakin, biz burada optikadan danışırıqsa, məncə Skoda daha üstün olacaq. Simple clave məsələsi, duman işıqları, siz əgər avtomobilin sağ dönmə işığını yandırırsa ki, yəni sağa dönəcəm, sağdan duman işığı yanır və sağı işıqlandırır. Solda da eyni cür, yəni ikinci üstünlük Audi-də istifadə olunan Matrix LED faralardır ki, Skoda-da istifadə olunur. Yəni, ön dizayn baxımından danışırıqsa, maşınların hesabları bərabər olarsa, artıq optikada Skoda Superb bir addım önə keçir. Əgər keçiriksə avtomobilin arxa hissəsinə, arxa hissəsində də çox maraqlı şeylər baş verir. Çünki məncə arxa dizaynda Skoda daha qəşəng görünür. Ən azından, bax bu xrom işləməyə görə, biraz Audi-ni xatırlatdı mı? Nəzərə alın ki, Skoda artıq Volkswagen
qrupa aiddir. İndi bu nə qədər çex avtomobilidir? Bu daha çox alman avtomobilidir. Amma Avropadır. Bəzən insanlar heç bilmirlər və Skoda yazısının bax bu cür formada olması yeri gəlmişkən deyəsən ilk olaraq Skoda da bu çıxıb. Adın, yəni markanın adının bu cür formada yazılması. Camry-də də eyni şeydir, amma xətt boyunca dizayn xətti ilə gəlir ki, burada sanki bir qanad yaradılır. Fikir verin. Eyni şey Camry-də də biz müşahidə edə bilərik. Yəni gəlir düz xətt və əsasən bax bu düz xətt gəlir. Burada bir kiçik spoiler yaradır. Eyni şeydir, amma arxa optika Skoda-da daha funksionaldır. Burada yəni adi işıqlardırsa, orada matrix LED-dir, yəni dönmə işığına axıcı yanmasıdır. Yəni arxa hissənin gözəlliyi baxımından Skoda Superb mənə görə daha üstündür. Camry isə yəni adi Camry-dir. Əgər biz arxadayıqsa, o zaman biz baqaj yerlərinə baxmalıyıq. Camry-də baqaj yeri bax belə açılır, yəni hidravlikadadır və yük bölməsinə baxanda təxmini 600 litrə qədərdir. Birincisi, Skoda Superb-də baqaj hissəsi tamamilə fərqli açılır. Hidravlika deyil, elektronikadır. İkincisi, Skoda Superb-in baqaj hissəsi bu cür formada 625 litrdir. Sinifində ən böyük baqaj yeridir. Üçüncüsü, artıq ön hissədən, yəni ikinci sıradan düyməni basıb oturacağı qatlamağa ehtiyac yoxdur və bunu arxa oturacaqları qatlayandan sonra 1725 litr baqaj hissəsini almış oluruq. Deməli, Camry-də nə var? Camry-də bunu açırıq. Ehtiyat təkər burada altda gizlədilib. Dam kratdır. Və başqa heç nə yoxdur. Burada bir dənə cibdir. Və dəmirdir. İndi gedirik Skoda Superb-ə. Birincisi, burada kargo elementləri var. Yəni, yükü çox rahat sürətdə daşıya biləcəksiniz. Ciblər müxtəlif cür. Bax, belə. Bu formada açılır. Üstə gəl, burada da belə açılış var və tam ehtiyat, təkərdir, damkrat filan. Üstə gəl, dəmirlə, biz Camry-də nə göstəririk? Dəmirləndir, dəmirin üstü açıqdır. Bura bağlıdır, bu əlavə səs izolyasiyasıdır. Dünyanın pulunu verirsən, üstünü, dəmirin üstünü bağlamayıblar. Dördüncüsü, bax belə bir fiksatorlar var. Yəni, nəsə almışsan, meyvədir, dağılmasın. Bunu qoydun bura, opa, bərkittin. Dağılmayacaq. Üstə gəl, görün, üstünlüklər baqaj hissəsində bitmir və əgər biz bunu çıxardarıqsa və arxa pərdəni çıxararıqsa baqaj hissəsi tamamilə böyüyür. Elə bir ki, Superb-dən kiçik bir crossover, nə bilim, pick-up düzəltmiş olursam. Bir mənalı surətdə Superb baqaj hissəsinin funksionallığına görə üstündür. Və üstə gəl, Simple Clever funksiyası dedikdə bu nədir? Bu lenti açsaq, axşam vaxtıdır, açarımızı itirmişik, pis çıxmasın belə, işıqla açarımızı axtara bilərik. Təkəri dəyişiriksə, bunu bərk edirik bura, işıqı yandırırıq və təkərimizi dəyişirik. Simple Clever Skoda demişkən, yəni funksionallıq baxımından məncə çox maraqlı bir şeydir. Daha sonra burada xüsusi bir, indi burada yoxdur çox təəssüf, qar təmizləyən olur. Maşını salondan alanda o üstündə olur. Şimal ölkələri üçün, indi Bakıda qar yağmır amma qarlı zonalarda, bölgələrdə yaşayırsınızsa, çıxardıb şüşəni belə təmizləyə bilərsiniz. Üstə gəl, burada təkər təzyiqi falan da yazılır. Necə deyərlər, bu da Simple Clever. Taxtıq, taxtıq. Xarici görkəm baxımından danışanda ön hissədə bərabərlik olsa da faralarda Superb üstündür. Maşının yandan görünüşünə baxanda Superb daha uzundur. Yeri gəlmişkən Passatla eyni sinifdə olsa da Passatdan bir qədər uzun olacaq. Keçirik arxasına, arxa optikası Superb-də daha gözəldir
Keçirik bagaja, gördüyünüz kimi bagajın funksionallığı baxımından və xırda elementlər və detallar baxımında Superb üstündür. Xarici görkəmdə və digər məsələlərdə mənfi və müsbət tərəflərini bildiniz. Hər iki avtomobilin hansı daha üstündə artıq özünüzün zövqünə bağlı olan bir məsələdir. İndi isə keçək biz avtomobilin interyerinə. Görək, bu avtomobillərin içərilərində olan üstünlük kim-kimdən üstündür? Qısası. Başlayaq. Niyə görə arxadan başlayıram? Çünki maraqlı şeylər var həm də ön hissədə. Amma biz arxada da çox maraqlı şeylərdən danışmaq. İlk olaraq ondan danışaq ki, dəri Alicantara-dır və yüksək keyfiyyətli dəridir. İnanılmaz dərəcədə, yəni əlivi vuranda hiss edirsən dərinin keyfiyyətini. Oturacaqlar kantlı işləmələri var, bədənə uyğundur, yəni əyləşəndə sən artıq bədənin o onurğa sütununa uyğun olduğunu hiss edirsən. Yəni konkret olaraq bir neçə kilometr, 100 kilometr məsafə qət edəndə belim ağrıdı, çanağım ağrıdı, onu deməyəcəksən. Yəni oturacaqlar tam erqonomikdir. Baş hissədə kifayət qədər məsafə var. Yəni nə qədər hündür olursunuzsa olun, ayaq məsafəniz var, oturacağı qabağa çəkəcəksiniz. Yəni əgər siz bunu biznes sedan kimi istifadə edəcəksinizsə, VIP elementləri olan biznes sedan kimi istifadə edəcəksinizsə, yəni rəisiniz çox rahat olacaq. Üstəgəl, qapı tutqacılarının üzəri dəri ilə örtülüb, xrom işləmələri var. Skoda'nın bu sərt xətt dizaynı salonda da davam eləyir. LED içəridə salon işıqlandırılmasıdır və arxa oturacaqların qızdırılmasıdır. Havan buradan kontrol olunur və soruşa bilərsiniz ki, bu kiçik cibdə nə gizlənib? Hə, 200 bi və 230 voltluq elektrik cərəyanı. Deməli, ilk olaraq gəlin ondan başlayaq ki, Camry-nin biz Honda ilə Accord-la müqayisə videosunda dediyimiz kimi arxa hissəsi çox darıxdırıcıdır. Bəli, arxa genişdir. Ayağınız üçün çox yaxşı yer var. Başınız üçün çox yaxşı yer var. Dəri yaxşı keyfiyyətdədir. Burada da qoltuq altısı var. Amma Skoda'dan fərqli olaraq burada bagaja keçid hissəsi yoxdur. Skoda'da vardır. Biraz da belə fikir verin. Yəni sinifinə görə, yəni eyni sinif avtomobillərdir. Aşağı yuxarı qiymət də, yəni Camry ondan daha bahadır. Amma verilən opsiya daha ucuz opsiya bənzəri var. Skoda'da gördüyünüz kimi yan jalüzlər var idi. Camry-də yoxdur və arxada hava vurucuları çox adidir, çox sadədir və 2 dənə də USB var. Və salam. Yəni 230 voltluq çıxış yoxdur. Bir dənə də belə böyük bir cibdir. Bu bütün avtomobillərdə var. Yəni mobil telefonunuzu hara qoyacaqsınız? Burada yoxdur. Amma rəis arxada oturub başını atıb rahat yata bilərmi? Hə, rahat yata bilər. Oturacaqlar rahatdırmı? Rahatdır. Burada da eyni şey, yəni dizinizin altında birbaşa oturacaq sizin dizinizin altını götürür. Yəni oturacaq rahatdır. Beliniz rahat oturur. Amma darıxırsınız. Yəni dinamik həyat tərzi yaşayan insan üçün bu avtomobil çox darıxdırıcı olacaq. Beləliklə Camry bu paketdə ilk olaraq ondan başlayaq ki, yaddaş paketi yoxdur. Oturacaqların nizamlanması adi düymələrlədir. Sükan mexaniki nizamlanmadı. Burada bir dənə balaca kart qabı var. Ciblərinizə qoya ciblərinizə olan məsələn sürücülük vəsiqəsini falanı bura qoya bilərsiniz. İşıqların avtomatik rejimdə sistem uzaq vuran rejimdə avtomatik rejimdə işləməsi, sürüşmə əleyhinə bagajın açılması düymə ilə, benzin bakının qapağının açılması düymə ilə əla. 2 analog taxometr və odometr və rəqəmsal panel tam ortada. Yəni tam rəqəmsal panel deyil. Start stopladı. Sükan dəri ilə örtülüb. Yumuşaqdır. Mebel işləməsi isə plastikdir. Ön oturacağın arxadan fərqli olaraq qızdırılması var. Hər iki oturacağın. 12 volt və 120
bu siqaret çıxışından enerji yeri var. AUX və USB var ön hissədə. Və salam, xətt olaraq dizayn içərinin o interyeri olaraq, xətt olaraq pis deyil sözün açığı. Amma çox kasaddır. Yəni 60 mindən çox pul sayırsan, amma çox kasaddır. Niyə görə kasaddır? Mənim çox xoşladığım multimedia sistemi, elektronika sistemləri haqqında ətraflı danışsaq, gəlin birinci ondan başlayaq ki, Android Auto və Apple CarPlay yoxdur. Siz yalnız MirrorLink ilə qoşula bilərsiniz. MirrorLink qoşulur ya Wi-Fi ilə, ya da USB ilə. Yəni telefonun ekranının orada təkrarlanmasıdır. Bu da təkrarlanma deyəndə daha çox zəng etməkdir. Mesajdır və zəng etməkdir. Başqa bir şey təkrarlanmır. Menüyə daxil olduqda audio telefondur. CD diski yoxdur. MirrorLink ilə qoşulmuş olacaqsınız. Xəritə yoxdur. Bu o deməkdir. Əgər sizin avtomobilinizdə Android Auto və ya CarPlay ilə qoşulmayıbsa, nə Waze-dən istifadə edə biləcəksiniz, nə Google Maps-ə, nə digərlərinə. Bax, bu hissəsi mənim heç xoşuma gəlmir. Yaponlar bu məsələdə çox mühafizəkardılar. Sona qədər şey də yoxdur, head display də yoxdur. Sona qədər nədəsə kəsirlər də. Yəni 60 mindən çox pul versən, amma nədə kəsirlər. Bəlkə də 3-5 motorda var. Yalan imamı yandıra bilmərəm. İndi aranızda kimsə 3-5 motor Camry sürürsə, yazsın Android Autosundan, Apple CarPlay-ndan və s. Burada kiçik bir cib var. Və salam. Yəni simsiz şarj etmək yoxdur. Su qabıdır. Qutuda İçəridə hava vurucu yoxdur. Güzgüdə, yəni arxadan vuran, uzaq vuran işıqlar varsa onun tutqun olması var. Hə, işığın LED-dir. Burada burada da kəsmisiniz, qardaş. Tapsan bu məntiq yoxdur. Bura LED vurmusan, qardaş. Eyni lampada ör, bura bağla da bunu da. Bağla. Və lük yoxdur. Qiymət segmentində demək olar ki, eynidirlər, amma Camry-də əslində kasıbçılıqdır. Bu yaxınlarda biz bir Rolls-Royce çəkəcəyik. Orada da bu avtomobilin üstünlüklərindən danışacaq. Təbii ki, o daha yuxarı segmentdir. Amma təsəvvür edin ki, Rolls-Royce-da da belə bir şey var. Superb-də də belə bir şey var. Söhbət nədən gedir? Özə hər iki qapıda ya, həm sürücü, həm də sərnişin qapısında çətirdən gedir, dostlar. Və rəis maşından düşəndə açırsan, başına tutursan, geyirsən. Yəni, əsl rəis maşınıdır və rəislər rahat surətdə bu avtomobili sifariş edə bilərlər. Nəzərə alsaq ki, qiymət segmentində Camry daha bahadır. Superbondan təxmini 2000 manat ucuzdur. Və Superbin içində elə üstünlüklər var ki, yəni Camry onun yanında kasıb görsənir. Yaddaş paketi. Ön oturacaqda bizim üçün bir yaddaş paketi var və yaddaş paketi 3 ədəddir. 1, 2, 3 yaddaş paketi. Camry-də baxdıq, Camry-də yox idi. Alman avtomobillərində hər zaman adını çəkdiyimiz bir məsələ var. Bu keçiricinin olması, yəni işıqların bax, bu cür formada keçirici olması. Sözün açığı, bunu düymə ilə əvəzləmək olardı da. Yəni, bu klasikanı niyə görə burada saxlayırlar? Bilmirəm. Səs Canton səs sistemidir və yəni bu sinif üçün, bu məhz paket üçün Canton audio sistemindən istifadə olunur və Camry-də də bu var idi. Təbii ki, kart qabı, amma burada başqa bir üstünlüyü var. Siz bura bax belə daxil edirsiniz kartı. Yəni, sürücülük vəsiqənizi təqdim edin, daha burada axtarmırsan, elə birbaşa buradan dartıb çıxardırsan. Simple Clever funksiyaları elə bununla bitmir. Avtomobilin alın şüşəsində kart yeri var. Düşdün maşından. Ola bilər ki, narahat saxlanırsan, ola bilər ki, kimsə, məsəl üçün maşınımı götürməlidirlər, maşınımı çəkməlisən və s. Elə həyətlər var Bakıda. Kartımı bax bura, hoppa, bərkidirsən. Bu da oldu sənə Simple Clever. Dizayn yenə Skoda xətti iləndir. Start stop. İşə salırıq avtomobili. Düzdür, sükan idarə etməsi manualdır. Camry-də olduğu kimi. Amma Camry-dən fərqli olaraq
ön aletler paneli tamamıyla rəqəmsaldır. Bu onun daha bir üstünlüğüdür. Məncə artıq rəqəmsal panellərə keçmək lazımdır. Nəzərə alsaq ki, avtomobil kifayət qədər elektronika ilə təchiz edilib. Daha sonra digər media bölməsi də Camry-dən tamamilə fərqlidir, üstündür. Üstünlüyü nədən ibarətdir? Bu alətlər paneli, daha doğrusu multimedia, daha rəqəmsaldır, daha rəqəmsaldır. Nəyə baxımdan? Digital radio var, hər ikisində var. Media var, 101-dən təbii ki, medianı götürə bilirsiniz. Mobil telefonu qoşa bilirsiniz. Səs idarə etməniz var. Amma əsas məsələlərdən biri, siz həm də Android Auto, Apple CarPlay və Mirror Link-lə telefonunuzun menüsünü bura çıxarda bilirsiniz. Yəni, əlavə navigasiya yazmağa ehtiyac yoxdur. Çünki artıq navigasiya var, bu alətlər panelində görmüş olacaqsınız. Əlavə 3 cib var ki, birinci cibdə, yəni, sigaret deməli, yandıran yerdən 12 voltdan başqa, siz həmçinin 100B çıxış alırsınız. İkinci yerdə eynək qabıdır və stəkan qabıdır. Üçüncü cibdə də eyni ilə 100B çıxış var. Yəni, biz ön hissədə artıq 200B gördük. Kamerədə bu yox idi. Və dirsəklik fiksasiya ediləndir. Yəni, siz onu istədiyiniz hündürlüyə fiks edə bilərsiniz ki, əlinizi rahat qoya biləsiniz. Bu, onun daha bir üstünlüyüdür. Güzgü haqqına danışaq. Güzgü haşiyəsizdir. Volkswagen Passat-da yəqin ki, görmüsünüz və bu, onun daha bir üstünlüyüdür. Bu, çox yaxşıdır. Şeydə haşiyəli idi və artıq onun üçün düymələrə ehtiyacı yoxdur. Arxadan işıq düşəndə güzgü özü tündəşəcək. Bu hissədə belə LED-ə bənzər bir işıqdır. Tam LED-dir mi deyə bilmərəm. İçini görməmişəm. Amma yenə də bunu da bu cür formada bağlanır və dostlar daha bir üstünlük. CD player, SD kart, proqram təminatını falan yeniləmək üçün, həm də havalandırıcı. Misal üçün yaydır, su var, yəni soyuducu deyil təbii ki, suyu atırsınız səhərin saxlaması üçün. Eyni şey digər fiksə edilmiş qoltuq altında da var. Yəni, artıq burada qoya bilərsiniz. Müqayisə üçün deyək ki, bu daha yuxarı segment avtomobillərdə istifadə olunan bir şeydir. Məsələn, məndə Santa Fe-də bu var. O crossoverdir. Özə hər crossoverdə bu yoxdur. Məsələn, Santa Fe-nin daha aşağı segmentasiyasında o nəzərdə tutulmayıb. Deməli, avtomobilin içərisində lük var. Kamerada yox idi. Amma mənim bu lükun hansı özəlliyi xoşuma gəldi? Buna da simple cover deyə bilərik. Bütün lükların üzəri bağlananda salon tamamilə bağlı olur. Burada belə deyil. Yəni, sən şüşədən havanı görürsənsə, bax, bunun üstünü bağlayanda belə, bax, bu parça vasitəsilə, yəni, bayırda olan bu günəşli hava, tutqun havanı da içəri ötürür və başının üstü tam bağlı olmur. Mənə elə gəlir ki, avtomobilin interyer, yəni iç dizayn və təchizatı baxımından Skoda Superb daha zəngindir. Camry-ni yolda sürmüşəm, Superb-i sürməmişəm. Ona görə artıq yola çıxmaq zamanıdır. Belə ki, dostlar, Skoda Superb sükan arxasında və ilk olaraq onu deyək ki, 95 benzin tökmək lazımdır, 92 tökmürsünüz. Turbo motordur 2 CCI, 190 at gücü. Toyota Camry 2.5 motor isə 180 at gücü idi və bu deməkdir ki, 10 at gücü burada daha çoxdur. Baxmayaraq ki, 2 motordur. İkinci məqam sürətlər qutusu ilə bağlıdır. Camry-də 6 pilləli sürətlər qutusudur. Bizdə isə 7 pilləli avtomat sürətlər qutusudur. Təbii ki, bu sürətlər qutusu VAG qrupun bütün avtomobillərində istifadə ediləndir. 7 pilləlidir. Düzdür, biz Accord-u çəkəndə Accord-da 10 pilləli sürətlər qutusu idi. Amma bu yenə də vuran kimi gedir. Hələ biz eko rejimdə gedirik. Yəni, sürətlər qutusu baxımından da Superb, yəni sinif olaraq, qiymət segmenti olaraq, segment olaraq Camry-dən üstün olur. İndi biz Camry-ni sürməyəcəyik, çünki Camry-ni Accord-la
test drive-da sürmüşdü. Yəni aşağı-yuxarı avtomobilə bələd olanam. İdarə etməsi yaxşıdır. Sabit idarə etməsi var Camry-nin də. Amma indi artıq biz bu sıx hərəkətdə Skoda ilə də biraz manevr etməli olacağıq. Eko rejimdə gedirik. Mən istəyirəm bu rejimi dəyişim. Sport rejim. Hoppa. Gördünüz necə getirdi yerinə? Əjda. Yəni qırağdan deyirlər, Skodadır da, nəyə lazımdır? Amma oba, əla. Özdə sükan idarə etməsi də sürücüyə tabedir ya. Sürücü artıq tam avtomobilə sahibdir. Avtomobil də yola sahibdir. Yəni qəşəng. Ləzzət elədi. Mən sizə bir şey deyim. Siz Skoda Azərbaycan yerləşir Babək prospektində. Ora yaxınlaşıb test maşınlarını bir sürün. Babəkdən aşağı yuxarı bir sürün. O hissi özünüz yaşayacaqsınız. Rəqəmsal alətlər panelinin olması əlavə bir üstünlüyüdür. Bu barədə artıq danışdıq. Və idarə etmədə oturacaqlar yeri gəlmişkən onurğa institutları tərəfindən, onların əməkdaşları tərəfindən hazırlanıb ki, sizin onurğanız tam olaraq oturacağa uyğun olsun. Siz yeri gəlmişkən onu həm kənardan nizamlaya bilərsiniz, həm də oturacaq özü sizin belinizin formasını alır. Bu, məncə, uzun məsafələr qət edən, daha çox avtomobildən istifadə edən şəxslər üçün çox yaxşı bir üstünlükdür. Belə ağrımayacaq. Həqiqətən də, bax, həm kürək hissədən mənim belimi tutub, həm də bel hissədən, çanaq hissədən. Çanaq isə tam oturub oturacağın üzərinə, dizimin alt hissəsindən deməli, oturacaq oranı tutub, yəni kənara çıxmır, rahatdır və kənarlardan da o yerlənmələrə qarşı çıxıntılar var. Bu baxımdan yəni, avtomobil elə istədiyimiz kimidir. Üstə gəl, burada S rejimi də var. Yəni, sən istəsən, belə deyək də, yarı mexaniki sürətlər qutusu həvəskarısansa, S rejimini atıb, yəni, orada da idarə edə bilərsən. İndi, parking rejimidir, avtoparkingdir və ya digərlərdir, bunu sadalamağa ehtiyacı yoxdur. İndi gəlin, biz sürmə təəssüratlarımızı danışaq. Zavodun pasportu üzrə verdiyinə görə, 7,7 litr yanacaq sərf eləyir 100 kilometrə. Hal-hazırda bizdə 8,8 litrdir. Bəzən bizdə insanlar deyirlər ki, nəyə lazımdır turbo mühərrik, nə bilim, ustası yoxdur və s. Amma bilin ki, rəsmi servislər, rəsmi deməli, dillerlər öz ustalarını göndərirlər, onlar sertifikatlaşdırırlar. Əgər bura turbo motor gəlirsə, deməli, onun ustası da 100% var. Mən buradan AirCare-ə qoşmaq istəyirəm havalandırmanı. Çünki AirCare yeri gəlmişkən hava təmizləyicidir. Yəni siz gedəndə ətrafda zəhərli havanı, iyi qoxunu salona daxil eləmir. Yaman isti oldu. Deməli, biraz manevr haqqında. Əla. Süper. Deməli, bizdə 18-lik təkərlərdir. Yeri gəlmişkən 19-luq təkərlər də olur. 2020-dən etibarən Superb-in hibrid mühərrikləri də olacaq. Və nəzərə alsaq ki, Camry 2020-dən etibarən artıq, ya 2019-un sonu 2020-nin əvvəlindən artıq hibrid mühərriklərlə gəlir. Superb də, hibrid də gələndə artıq Camry-yə bir rəqib olaraq gələcək. Qiymət baxımından da üstündür hal-hazırda. Salon komplektasiyası ilə də üstündür. İndi biz şahid olduq ki, artıq idarə etmədə də hoppa idarə etmədə də üstündür. Zolağı tanıma var. Qarşıdakı nəqliyyat vasitəsi ilə ara məsafəsinin kontrolu elektropaketlərdə təbii ki, komplektasiya əsasən var.
Bütün bunların hamısı Skoda Superb'de. Deməli, avtomobillə kənarda maniyələr varsa, fikir verin, arxada avtomobil varsa, yanda avtomobil varsa, onun bütün 360 dərəcə sensorla göstərir. Bu isə, məsələn, Accord'da bu zaman kənardan kamera görüntüsü avtomatik olaraq çıxırdı. Burada düzdür, kamera görüntüsü çıxmır, amma artıq siz görüntü olaraq kör zonada kimin olduğunu görə bilirsiniz. Dostlar, Skoda'da çox maraqlı bir təklif var. Siz çox sərfəli barter şərtləri ilə də avtomobilinizi Skoda'ya dəyişə bilərsiniz. Əlavə olaraq, siz əgər Skoda alırsınızsa, ilkin ödəniş 20% ilə, illik 16% ilə, 5 illik kredit də götürə bilərsiniz. Hər avtomobilə 100 min kilometrə qədər və ya 3 illik zəmanət və servis xərcləri də hədiyə olunur. Məncə, Skoda ilə əlaqə saxlayın, avtomobilləri test edin və bəlkə də əldə edəcəksiniz. Əldə edəcəyinizə də, yəni qiymət və keyfiyyət uzlaşmasında əminəm. İndi isə biz yola qayıdırıq. Deməli belə, biz Zeybünyada prospekti aşağı-yuxarı hərəkət edirik. Yolda bir qədər nahamarlıqlar var. Yəni, avtomobilin yerindən götürülməsi, idarə etməsi çox yumuşaqdır. Bir dənə bu nahamarlıqları keçəndə bir balaca elə bil ki, bədənimdə o nahamarlığı hiss eləyirəm. Bilmirəm, bu... Bax... Ayağımın arxa hissəsində, yəni bud hissəsində o nahamarlığı hiss eləyirəm. Yəni, bayırdan olan səsin içəri daxil olmasında problem yoxdur, yəni normaldır. Təkərlər daha böyük olanda onun səsi ola bilərdi. Qış təkərlər olsaydı onun səsi ola bilərdi. Çünki izolasiya yüksək keyfiyyətdədir. Məsələn, qapının içəri cibləri, tutaq ki, plastikdirsə Camry-də, burada parçadandır. Məxməri parçadandır. Yəni, prinsipcə, səs izolasiyası yaxşıdır. Xoşuma gələn bir şeydir. Hə. Deməli, səs izolasiyası yaxşıdır. Bir dənə bu nahamarlığı keçəndə biraz elə bir ki, hiss edirəm onu. Yəni, daha yumuşaq keçə bilərmi? Bəlkə də keçə bilərdi. Bilmirəm, bəlkə də bu avtomobil harcısı 7610 kilometr məsafə qət eləyib də. Yəni, sıfırdan götürməmişik bu maşını. Bəlkə də müəyyən müddət keçəndən sonra bu artıq o ayarlama özünü tutacaq, deyə bilmərəm. Amma bir dənə bu maşında məni diqqətimi çəkən, yəni idarə etmə zamanı diqqətimi çəkən bu oldu. Yeri gəlmişkən biz axı onu sport rejimdə sürürük. Bu ola bilər ki, gəlin onu bir komfort rejiminə qoyaq. Sport rejimdə avtomobilin askısı daha sərt olur. Biz onu qoyaq komfort rejiminə. Komfort rejimində sürətlər qutusu bir qədər fikirləşir, yerindən yumuşaq götürür, amma düşünərək götürür. Sport kimi belə irəliyə doğru şığımır. İndi irəlidə bir nahamarlıq olacaq. Həmin nahamarlıqda bizi yoxlaya biləcək. Bəlkə komfortda bu askı daha yumuşaq olub. Ya da səhv eləyirik. Və ya hisslərimiz bizi aldadır. Amma o sportda o tatak-tatak bədənində hiss eləyirsən. Amma fikirə biraz sürətlər qutusu bir damcı geç reaksiya verir. Amma sürətlənmə, idarə etmə çox yumuşaqdır. Sükan kifayət qədər intuitivdir. Yəni, daha yuxarı sürət bayağı yığmışdım. Yəni, sükanın şeyi yox idi. İntuitivliyi itməmişdi. Tam məsələyə sahib olursan həmin anda. Amma sportda, sürətlənmə sportda əladır. Buna söz ola bilməz. Ha, buradan daha yumuşaq keçdik. Yəni, maşının nahamarlıqdan keçdiyini hiss eləyirsən, amma artıq onu bədəndə hiss eləmirsən. Hiss eləyirsən, maşın tak-tak
qalxdı, endi. Hansısa bir nahamarlığı keçdiyini artıq gördün. Amma ümumilikdə o bədənində hiss eləmir. Hə, askının ayarlanma məsələsidir. Yəni askı nə qədər yumuşaqdırsa, o deməli, baxın. Hə. Artıq komfort rejimində yerdəki zərbəni, yəni yerdəki nahamarlığı askı öz üzərinə götürür. Sportda askı sərtləşir və sən yolun bütün nahamarlıqlarını hiss eləyirsən. Deməli, modların arasında adi rejim var. Bu artıq belə askı normal, zavod tərəfindən ayarlanmış bir şeydir. Amma sükan çox xoşuma gəldi. Hoppa, sporta keçən kimi dərhal fərqi hiss eləmək olur. Və eko rejim, bu artıq daha az yanacaq sərfiyyatıdır və daha gec sürətlənmədir. Hal-hazırda 157 litr yarım yanacaq sərfiyyatıdır. Yəni, zavod dediyi üslubda idarə etsək, zavod ayarları ilə avtomobili idarə etsək, o tövsiyə ilə avtomobili idarə etsək, məncə elə 7-7.5 kifayət eləyəcək. Belə, dostlar, siz avtobaza baxdınız, Skoda Superb, məncə maraqlı avtomobildir, məncə sınamağa dəyər və siz də öz fikirlərinizi şərhlərdə yazın. Hə, yeri gəlmişkən kanalımıza abunə olmağı unutmayın. Növbəti avtobazda görüşərik. Qismət olsa.